Amerika'da bir nəfərin 100 min dollara ehtiyacı var imiş. O, atasından qalan köhnə evi satmaq qərarına gəlir. Lakin əmlakçılar onun evinin maksimum 50 min dollar edəcəyini deyirlər. Bu zaman onun ağlına dahiyanə bir fikir gəlir. O, 100 min ədəd lotereya sifariş verir və bir dənəsini 10 dollardan satışa çıxarır. Reklamda da belə qeyd olunmuşdu. 10 dollara ev almaq istərsinizmi? Bəli, 10 dollara ev almaq istəyən 100 min nəfər qısa müddətdə bütün lotereyaları satmalıdırlar. Düzdür, bir nəfər 10 dollara ev alır. Lakin bizim dahi əmlakçıların maksimum 50 min dollar dediyi evini 1 milyon dollara satır. Yəni, ideya hər şeydən önəmlidir.